Ümumiyyətlə, nə sularımız, nə yağımız, çörəyimiz, qəbul etdiyimiz ətlər heç biri sağlam deyil. Təbii ki, mən dinləyirəm hər kəsi. Özüm qida üzrə də geniş araşdırmalar apardığıma görə su ilə bağlı marka adı çəkməyəcəm. Azərbaycanda satılan suların yalnız və yalnız ikisi içməyə yararlıdır. Qalanlarını heç bəylərimiz yəqin maşından istifadə edir. Heç maşınına belə tökməyə yaramır ki, o qədər çox codluluğu var. Siz bunu öz araşdırmalarınıza əsasən bildirirsiniz. Mən ona görə deyirəm ki, yəni aparmışam, onun ikisi hələ onlara nisbətən yaxşıdır. Bu araşdırma necə araşdırmadır? Təbii ki, bunu həm laborator üsullarla, həm də dediyimiz kimi codluluğunu yoxlamaqla axtarırıq və eyni zamanda nəticəni aidiyyatı qurumlara təqdim eləmisinizmi? Təbii ki, aidiyyatı üzrə qurumlar monitorinqə aparır, mütəmadi olaraq ictimaiyyətə məlumatları göndərir. Bu istər suyla da olsun, istər çörəkdə də və digərlərdə. Siz öz araşdırmalarınızın nəticəsindən aidiyyatı qurumlara göndərmisinizmi? Göndərdikdən sonra təbii ki, əksəriyyəti qəbul olunmur, çünki onlar tərəfindən sertifikat alıb. Amma məhz burada da göstərilir ki, keyfiyyətli deyil və bunu hər birimizdə sübut eləyə bilərik ki, bəzi insanlar var ki, deyir ki, mən suyu içəndən sonra elə bir ağırlıq hiss eləyirəm və yaxud da ki, elə bir ürəyim bulanır. Bu o deməkdir ki, həmin suyun tərkibi təmiz deyil, sadəcə olaraq düzgün şəkildə qablaşdırılmayıb və eyni zamanda da həm xlorlanıb, bütün vitamin və mineralı da öldürülüb, hələ bu olsa belə yaxşıdır. Bəzən də heç bir emal prosesi keçmədən doldurulub satılır ki, bu da bir problemdir. Amma digər məsələyə gəldikdə isə bugünkü bu ürək tutmalarıdır, ürək damar xəstəlikləridir, müasir dövrümüzdə cavanlaşan ölümdür, xərçəng xəstəliyidir, eyni zamanda autizm, Down sindromlu xəstəliklərin sayının sürətlə çoxalması birinci növbədə qidadır. Nəyə görə qidadır? Çünki qidalarımızın tərkibi tamamilə sıradan çıxıb və eyni zamanda da dünyada güclü qüvvələr var ki, dərman şirkəti ilə qida şirkətləri var ki, bütün hər yerdə satılan, bunların başında bir adam durur. Və həmin qidalarla xəstəliyi yaymaqla digər xəstəliklərin də dərmanları satılır. Nəyə görə əvvəllər bu qədər autizmli, Down sindromlu xəstələr yox idi? Çünki geni dəyişdirilmiş orqanizmli məhsullar yox idi. Həmin meyvə tərəvəzlərlə qidalanan gənclərdən dünyaya gələn uşaqların xromosom balansı pozulur. Çünki həmin qidalarla qidalanır. Və yaxud da biz deyirik ki, tütün çəkmə zərərli vərdişdir. Amma keçmiş illərdə nənə-babalar bəziləri tütündən istifadə edib, amma 80 yaşa qədər yaşayıb. Amma bugünkü siqaretlərin tərkibində minimum 140-dan çox kimyəvi maddə var. Və o siqareti çəkdikdə 4000-dən çox zəhərli maddə buraxır. Bu da tütün deyil. Və eyni zamanda da bu yağlara da aid eləyə bilərəm ki... Sizin su ilə bağlı olduğu kimi tütünlərlə də bağlı bir tədqiqatınız varmı? Ümumiyyətlə bütün qida məhsullarından çalışdığımız qədər tədqiqat aparırıq və eyni zamanda da zərərli vərdişlərin ən birincisi, ən zərərlisi, hətta narkotikdən belə zərərli olan tütünlə bağlı da çox böyük layihələrimiz var. Bundan həm araşdırma aparmışıq. Nəticələr təbii ki, təqdim etsək belə biz yenə əsasən maarifləndirmə tərəfinə yönəlirik. Çünki bunun hər biri üçün müvafiq qurumlar var. O monitorinqləri və yaxud satışına icazə verən qurumlar var ki, onların özlərinin səlahiyyətində olduğu üçün təbii ki, bizim tədqiqatlarımızı bəzən qəbul etməyə bilərlər. Amma fakt ortadadır ki, bugünkü o son vaxtlarda 3 gəncimiz dünyasını dəyişib. Bunun biri aşkar olundu ki, narkotikdəndir. Digərləri isə enerji içkisi adı altında, adı enerjidir. Amma insanların, demək olar ki, gənclərin əksəriyyəti düzgün qidalanmır, immun sistemi zəifdir və gün ərzində normal qidalanmadan birdən-birə həmin o zəhərli məhsulu içdikdə təbii ki, birdən-birə də ürək tutması bəş verir. Bu rəsmi məlumatları hardan almışsınız Məsət xanım? Çox maraqlıdır, çünki biz belə məlumatları əldə edə bilməmişik. Bizim qida təhlükəsizliyi hərəkatımızın 21 mindən çox üzvü var və təbii ki, müəyyən şikayətlər olduqda biz sosial şəbəkələrdə də paylaşırıq. İstər qida ilə bağlı. Yəni sizin səsləndirdiyiniz iddialar bugünə qədər cəmiyyətə rəsmi olaraq açıqlanmayıb. Biz də bu məlumatı sizdən alırıq. Bu sizin iddialarınız, biz rəsmi olaraq təbii ki, onu qəbul eləmirik. Təbii ki, mümkündür qəbul etməməyiniz, doğrudur. Ancaq yəni olanların yaxınları ilə biz əlaqə saxlayırıq və keçən aylarda da başqa bir gəncimiz ürək tutmasından vəfat etmişdi və göstərmişdi ki, mən gecə səhərə qədər işim var idi, görməliydim. 2 enerji içkisini bir dəfəyə içib, ondan sonra ürək tutmasından vəfat etmişdi və bunların hər biri təbii ki, statistikada göstərilməsə də, bəzən
Həkimimiz də çox gözəl qeyd elədi. Bəzən olur ki, ölüm səbəbini göstərirlər fərqli şəkildə və yaxud qida zəhərlənməsi heç vaxt tam dəqiqliklə göstərilmir ki, hansı qidadan zəhərlənib. Və yaxud bugün palma yağından bütün qidaların tərkibində görə bilərik. Şokoladların, peçenyələrin tərkibində, eyni zamanda trans yağlardır, margarinlərdir, spreadlərdir. Bütün bunlar hamısı orqanizmdə həzm olmur.